Biraz böyük kızdı, bağ ol. Salam gözəl insanlar, salamlayırıq. Bahar baldı. Sənə yazırlar, təşəkkürlər. Bahar balı. Lerik balı. Giydirmə baldı. Kəlbəcər. İstəyən dəymə. Bahar xanıma salamlar. Gül nə qədər? Kesok balı. Gül yoxsa... Şəms balı. Xanım sənə yazır. Dəymir. Baharı mən sevirəm. Təşəkkürlər. Gül axa mənə yazır. Sağ olun əzizim. Şükür, yaxşı. Siz necəsiniz? Xanımlar, biraz bunu da alayım da şöyle. Ay, hədəyin. Əlam Allahınız var. Təşəkkürlər. Xanımlar, bazı paltar. Belə deyil, senin tərzi. Çox qəşəng plaza. Qeyri-adilik nədədir? Bax, yaxadadır. Aha. Ondan sonra zamokdadır. Bax, bu klipsdadır. Bax, belə parçadadır. İndi o klipsi bağlamaq vardır. Çox qəşəng paltar. Bəs biz nə üçün yiyib? Qızlar da hamısı şirindir. Təşəkkürlər. Ayda xanım, əzizim, axşamınız xeyir. Baharı öpür. Gəl də, gəl bir tortla çay içək də. Darıxırıq. Heç də lazım deyil. Özünüz gəlin yetər. Sevilən saroçkalarımız gəldi. Tam uca vaxtıdır da saroçkaların sezonu başladı artıq. Bugündən başladı. İki ayda saroçka satırıb parta par. Rəngə bax ilahi amitistlərinlə. Mənim sevdiyim rəng. Gör nə koftadır ya. Düymələrə bax, gör nə qeyri-adidir. Çox qeyri-adi düymələri var. Nə qəşəng koftadır bu. Düyməyə bax, qoşa-qoşa. Düyməyə bax onun. Nə maraqlıdır. Heç belə düymə olmayıb bizdə. Qoşa balaca düymələr. Çox kofta. Qara donun ölçülərini soruşurlar. 42-50. Bir dənə yubqa seçmişəm ki, daha bilirsiniz nə. Baxaq görə nə yubqa. Sıx şeydə bir. Pilisə yubqalar, ümumiyyətlə dəbdədir. Dəhşət məndə bu sezon əla yubqalar var. Həqiqətən, ümumiyyətlə bu sezon bizdə bir yubqalar var ki. Dəyə belə bilirsiniz nə yubqalar. Hər zaman olduğu kimi əli onu deyim, hər il. Biri-birindən gözəl məhsullarımız olur. Nə qəşəkdir bu belə? Çox qəşəkdir, kocunlu. Demir, şoku ilə, zadı ilə. Klassik kostyum materialındandır. Bildiyimiz klassik material kostyum. Aha. Belə qəşəyim var. Hə, baxaq, kamer özündə. Unutma. Bari gözləri yox. Cirvi verəndə dalda. Bəzən olur ya, arxada gülməli şeylər alır. Bahar da ondandır, bahar da ondandır. Yubqaların qiymətini soruşurlar, mən Vanax indi qeyd etdim, Lalə xan. Siz deyirsiniz, bunları mən göstərəcəm, siz o yanı yığın qızlar. Yenidən mənim sevdiyim bir don. İndi düzələcək. Hə, 300 nəfər. 300 nəfər İnstagramda, 450 nəfər TikTokda izləyir, hər kəs salamlayıram. Bağlandın yenə megabayta. Bəli, təzdən bağlandım. Görüntü necə oldu xanımlar, yazın bir bilək. İndi düzəldim. Gəlin qızlar, gəlin. Səsiniz çox yaxşı gəlir. Şəlalə xanım yazır. Bəli, bu duvoykamız bitmişdi və yenidən gəldi. Aha. Bəh. Tiffany Baza Plaza koftalarını əla satırıb, paltarını da təzə tikdilər. Koftaları var məndə, qara bez, qırmızı, krem. Paltarı da var idi, qarası qutarıb, gəldi Tiffany rəngi. Gözəldir bu belə, çox qəşəng. 42-50 bədən oturan qəşəng paltar. Bunu çəkiliş inşallah təsəvvür edin, nə gözəl görünəcək. İnşallah, xanımlar elə gəlib, öz əyinlərində görsünlər. Bunlar yaman poli. Bazar palta qara rəngli, indi göstər. Əli müəllim. Bir dənə dəstər gəlib. İlahi xan. İzləyicilər var. Nəqə skrin eləmiş. Bəli. Nə qədər? 300 nəfər İnstagramda, 450 nəfər TikTok. Bir dənə dəstər açıram. Bilim ki, adamın varsa dəyərdə təqdim atar. Dəstə baxın. Ooo, nə gözəldir bu. Siz nə dəst? Vay, belə filo dəsti. Saxla burada dur, qızım. Bax, hanımlar, bağlı variantda da göstərəcəm sizə açıqda. İlk öncə yubqaya baxın. Patin üstdən plisə patin içi güpür dantel belə şıq kostyum toy kostyumu bağatı qadınlar üçün cavan anmaya cavan bağlı saxlayırsınız belə bağ gəl tut bunu bağlı saxlayırsınız belə tut da belə isə o açıq qoyursunuz bax belə mayka ilə açıq amma bağlı giyinin bağlı bağatı saxla bunu. Məncə hər ikisi qəşəyindir. Bunun siz gözəlliyinə baxın.
daşına qaşına, küpürünə. Bax, küpürünə baxın. İndi bunu giyinəndə gör, bunu bədən üstə görəsən bunu. Sən bunu Seydanın əynində gör. Superdə, hətta qiymətini soruşa, qiyməti bilmirəm. Sabaha inşallah. İrasim evə gecmi gəlir. Qiyməti inşallah sabaha əzdir. Bax, bax, sən bunu Sedanın əynində görə. Bax, İrasim hər gün nəsə alır, deyənlərin kostyumudur ya. Bax, İrasim hər gün nəsə alıb gətirir. İrasim evə gecmi gəlir. Bəli. Deyil ağam, vəziyyətdən, söhbətdən eləmir. Gülüşlər gəlir sənə. Hı? Bax, ay, İrasim Sedanın kostyumu. Sən bunu Sedanın əynində gör. Bu da gəldi də, bu da heç də day. Bunu bilirsiniz, tanıyırsınız. Olmuşdu bizdə, yenidən gəlib. Bu da olub, bitib, yenə gəlib. Bu da üstü ipək şifon, içi ipək atlas, eyni print. Bax, belə dəhşət mal. Mikro plisi, qalın plisi. Gül istəyirsən, bura vur, istəyirsən, bura vur. Bax, belə. Onu artıq sizin öz seçiminizə buraxırıq. İstəyirsiniz, heç vurmayın. Nay, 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 nay. Nay, nay, keyfiniz olsun, Əli qardaş. Nay, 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 nay. Nay, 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 nay. Bu da gəldi, dünən də çıxdı. Bu elə bir dünən çıxmışdı. Dünən çıxdı, hamınız istəyirsiniz bunu məndən. Bugün də çıxdı. Yenidən gəldi. Ən gözəli, ən gözəl. Ən gözəl. Xala, ən gözəlin ən gözəli budur. Həqiqətən, bir yan əyri krivoy ətək, bir yanında xırda plisi, qollar kavalli, bax, qollar kavalli, qol parçayla özü də kavallidir, bax, belə qəşən bir şeydir, görürsünüz? Bax, belə super maldır, yəni, uçuyor, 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 bax, belə bir maldır. Bunu səhv edib gətmişəm, onu bilirəm. Niyə? Nə bilim, rəngiz çaxdırdı məni yenə. Mən almışam, sən də al, mən almışam, sən də. Məncə qəşəngdir. Olub da keçəndə. Keçən ki modeldir, xadaboy modeldir. Bu ilmi mən daha düz gətirdim, səhv götürdüm. Deyərsiniz də, xanımlar, bunu səhv mi yaptım? Keçən ilim modelidir, bu ildə gətirdim, Chanel kimi. Chanel yox, Selin kimi bir şeydir belə. Bu da broşudur. Mən bəyəndim, Əli. Olub da bu bizdə. Təzə deyil. Bilirəm, təzə deyil, amma ki, qəşəy modeldir. Satılacaq, bilirəm. Əlbəttə satılacaq. Model keçənir, kimin məndir. Diyar sözlə, xanımlar, kimin vardır, kimi istəyir, kimin yoxudur. Kimin yoxudursa, gəlbəl deyil, bunu hamınız gözləyirsiniz və ya bir özəl xanım yazıb ki, qızımıza, quzu bundan var, deyə gəldi quzu. Quzu kostyumu gəldi. Bu da şedevrımızdır, İlahə bunu necə sattı? Bəli. Bakıda bunun ilki də bizdə olub, İlahənin xanımları alıb giyinib, qaymaqda elit VIP qadın klubu var İlahənin, onlar alıb giyinib. İndi ondan sonra, onlardan sonra kimə çatmamışdır, indi də onlar alıb giyinəcək. İlki bizdə olub keçən ay, təkrarını da bizdən görün. Bir qadına da qəşəyim onu düzəltdirdiyi dərziyə, inlətdirdiyi verdiyi axırıncısını keçən ay. Özəl bir aristokrat qadın idi. İndi yenə gəldi də, kim istəyirdi, kimə çatmamışdı. Bunu biz gözləyirdik. Hə, bu mənim üçün ucu adı olub, amma xanımlar üçün bu dayı nə maldır. Görməyənlər üçün bu bilirsiniz nə maldır. Bizim üçün ucu bu adidir, amma zakazdır da, paftor gəlib. Nay, nay, çok nay, nay. Çox qəşəkdir. Zeynəb, salamlayıram sizləri. Çox sağ olun. İki seriyə gəlib. Nəbahət xanım, təşəkkürlər. Hə, oxu xanımlarla. Zəhmətkeş Əlişqi, xeyirli olsun, Nəbahət xanım yazır, müştəriniz bol olsun, qiymət soruşurlar. İki seri gəldi. İnşallah, iki seri, maşallah, hər kəsə çatacaq qədər. Ünvanı sonda qeyd edəcəm. Hələ qarası da gəldi. Ay, nə maraqlı, bu dəfə artıq qarası da gəldi. Nazı saxla qızım. Qarası da bir gözəldir. Ağın da qızım. O ağ deyil, o krem o idi. Hə, o kremdir, ağ deyirəm, ağ da öründü, yorğun anda dirəm də. Bu krem 5, gözəl. Belə qızım. Var belə. Şifon plisə yukka. Dantel vintaj qəşək kofta. Ağda göründə, qarada görünməz o. Ağda görür. Qaradakı seridir görək. Yox, qara bir seridir. Nə dedi? Heç nə. Gözləyirəm, nə çıxacaq?
Aha, Şəvalə xanım. Nə gözəl, İsraildən çoxdur bizim alıcılarımız, müştərilərimiz. Nə gözəl, sizin də yaxınınızdır. Əli bəy, şən olmur mən olmayanda. Yo, deməzdim, məncə elə yaxşı olur. Mən bunu da açım, taxım. Aha, onu da açaq, taxaq. Nə gözəl dondu bu belə. ...300 nəfərdən çox xanım izləyir. 320 nəfər Instagramda izləyir. Bunu tapmasam olmaz. 535 nəfər də TikTok'da. Maşallah, bu nə gözəllik. Maşallah, minlərə yaxınlaşırıq qızlar. Gəlin maşallah. Biraz pozitiv, aktiv bir canlı edək. Nə gözəl dondu bu belə. Təzə gəlib. 42-dən 50-yəcən elegant qadın obrazı. Dəymə, çıxardacan beşin qalıdır. Rəngidir. Aa, nə yaxşı. İndi bax ki rəng. Nə gözəldir ki rəngin ikisi də. 42-51-də. Bunu da taxta baxaq beynədir. Gülünü taxçıqlar. Aha, ölçülərini soruşurlar. Deyəcəm, tələsməyin. Görün nələr çıxır. Biz tələsirik, yazırıq, sor. Bax, hanımlar. Bu paltardan ötürü Türkiyədə bayıldım. Həqiqətən, belə dəhşət paltardı. Brent plaçadı, çox qəşəng. Heç nə yoxdur paltarda, heç nə. Amma paltar bilirsiniz nədir? Rosqış, buna bax. Giyirsiniz, babını giyəndə belə qal. Elə bir ki, podiumdur da bura. Bu podiumdan yox, İtaliyada fashion podiumdan almışsınız. Paltara bax, dəhşət dilay necədir? Çox qəşəngdir. Çox, çox gözəl paltar. Ciddi, baxın, diqqətlə. Gəlin biraz belə pozitivi öz yerində, amma diqqətlə izləyin bu gözəllikləri. Bax, belə bir gözəllikdir. Görün nə paltarlardır qızlar. Çox qəşəng kokteylini bir libasdır. Super, super, super. Çox qəşəng mallardır. Bu da bayaqki gözəlliyi düzəltdirdim ki, rəng gülünü də taxsınlar ki, görəsiz ki, bu nədir. 42-dən 52-yəcən. İlahi, cavan qızlar üçün, cavan gəlinlər üçün 42-dən 52-yəcən super toy paltarı da, super. Dəhşət toy paltarı da, yəni dəhşət. Qollarda zada baxın. Qollarına baxın, bax, belə gözəllik. Belə xırda pliseli qolları var. Çox qəşəngdir. Görsün nə mallar çıxır qızlar. Bunu da bayaq göy çıxmışdı, belə gördüm. Xanımlar, 42-dən 50-yəcən zakazlarım gəldi, gözünüz aydın. Bax, mənim ən çox nədir narahatçılıq ki, toyların günlərində illər qadınlarımız, analarım, bacılarım. Plus da behni qoyur, çıxır gedir, o qədər prijivani keçirdirəm. Adam həyəcan keçirdir onda. Vay, birdən çatmaz paltar toya, bir abırçılıq olar. Ala, bax, çatdırdım, ilahə. Pulunu qoyanlar, Maya demişkən, pulun kartı atmışsan, gəl dolu, apar gidən, ay məlahət. Aynısə, bax, şubon pulunu atmışsan, karta şuboz gəldi, bax. İndi həmin xanımlar, bax, Məhbubə başı, pulunu atmışsan, karta, bax, oğlun toydur, gəl apar. O günü səndə elə deyir, ha, deyir. Bu pulunu atıblar karta, gəlib aparmayıblar. İndi bax, həmin xanımlar. Pulunu atanlar gecə ilə olsa başlayırlar yazmağa. İnşallah, gəlib götürərlər. Aa, bunun kremovsu da necə gözəldir. Çox gözəldir. Vintaj üslubunda. Bunu giyin, get məclisə, deyəcəklər Fransadan gəlib. Deməli, yenə yupka gördüyünüz kimi fatin, plisse fatin, gəlin paltar verə bil. Banuşun kuklaları var, farfır sifət ha. Farfır da. Sifət farfır. Olan paltarlarıdır da. Antik kuklalar var, dol. Belə paltarlar giyinir. O paltarlardandır. İndi bunun üçün də gələk makyajlı xanımlar olsun, farfırlı bibilər olsun ki, bunu giyinsin. Gələrlər inşallah. Gələrlər inşallah. Hə, olan kostümü deyələ belə. Qəşər tanalini bol eləyən xanımlar üçün. Sura, biraz da sən də yaxından tut, hər iki rəngini göstərə. Gəl yanında, hə? Ay, nə gözəldir. Çox qəşəng. Hər iki rəngi. Farfır kuklalar var, üzü farfır kuklalar. Onların da onlarıdır. Üzü mramır qadınlar. Üzündə bir dənə qırışı olmayanlar, bir hərdən deyirlər. Buna bax, filan kesin 60 yaşı var, üzündə bir dənə qırışı yoxdur. Paxıllıqdan elə bir deyirlər də ki, əş,
Arsızdır da, heç nəyə fikrin eləmir, cavan qalıb. Ya da botoks eləyib. Hə, əşi getdi, nə bilim, neyin ətdirdi, bax. Gülüşlər gəlir sənə. Hə. Slushi, Naza ana 65 yaşı var, üzündə bir dənə marşını yoxdur. Ana Zavatskaya, nədir? Ana pso delir. Hə, ana paşla delir. Slushi, bir dənə marşının pulunu qoy və salonlarda. Ki cavan qala, kişi sağa sola gedməyə. Bilmir dayı neynəsin, yığdırır özünü ki, kişi sağa sola gedməyə. Hə, ona buna baxmasın, ancaq ona baxsın. Slushi, kişisi də şor gözdür. Naza, Toma nə deyir, Toma nə deyir, hələ sən onu de. Bak, bütün günü burada bu söhbətlərdir divanda. Mən də kasada hamısını eşidirəm. Bu da bayaqdın olur. Gülüşlər gəlir sənə. Ölçüsün demedi, ne? Ölçüsün soruşurlar onu. 42'dir de her şey. Bu ne geçeydi böyle cins? Her şey geçeydi, her şey geçeydi. Dehşet gözü, ondan da yakışıklı daha bir renk. Bir renk çıkıp da bir de oralardadır. Ha, ondan bir renk çıkıp. Bu ilahe kostümüdür. Böyle. Çok geçen kostümdür hanımlar. Gelin bundan tanış olaq. Bu nedir? Buyurun, tanış olaq onunla. Hə, bu ilahənin öz stilidir. Gəl bunu tut qızım. Ağırdır cinsdir, saxla aşağıda. Deməli şalvar. Görürsün, ay, nə çox enli. Yazacaq mənə vayenli stil. Nə çox dar, özdə streç bax. Gör, streçə bax, şalvarda. Buna bax, ilahi tam sənin malın deyə. Gör, nə qəşən qaçsın, bundan götür. Mütlü. Hə, bax, Moşu bu poemadan birini alacaq sənə. Bax, Moşu bu canlıdan birini alacaq sənə. Bax, kostüma bax, gör, nə kostüm, tam bir sən. Dayış, çok kaşın. Daha işini aktarma ki git. Dior stilde gör ne kaşındı. Ne var? Knopkalar zaten. Ne var? Fendi, Fendi. Kızlar ne bilecek ki Fendi'den al. Sulu Fendi'den al. Eş kakoy Fendi podyuma. Ne var? Ne geldi be podyuma? Sulu şu ilahen sunkası görsel Louboutin orijinali. Bir kolye Louboutin'dan al. Ay kız kakoy orijinali. Gedir Louboutin'dan al. Ya ya. Onu da özümdən dedim. O özümdən dedim.